Xüsusi sponsorlar: Predo Baby uşaq bezləri, Final çayları. Sponsorlar: Dünya Estetik Klinikası, Oba Marketlər şəbəkəsi təqdim edir. Sabahınız xeyir olsun, qonağın qonağının bir-birindən dəyərli və sevimli tamaşaçıları. Saatlar 10:00 göstərirsə, bu o demək ki, qonağın qonağı sizin evinizin qonağıdır. Mən də gəlmişəm səhər tezdəndən bisteyə, geyindim, keçindim, artıq kadrlardan görürsünüz. Qəşəng geyindim, keçirdim. Qaldı nə? Qaldı qonağımızı qəbul etmək. Gedək qonağımızı qarşılayaq. Ən əsası, görüm xəyala haradır. Yenə yatıb qalıb da bu qız. Mən bunu durxuzmazam, durmur da. İşləmək lazımdır, işləmək. Getdik. Hə, Həsrət. Obada bazarlıq eləyirdim. Nə olub ki? Başlayırsınız? Yaxşı, yaxşı, gəlirəm. Gəlirəm. Gəldim. Sabahınız xeyir olsun bizim sevimli tamaşaçılarımız. Hər vaxtınız xeyir olsun, səhərləriniz xeyirə açılsın daimi izləyicilərimiz. Artıq bu gözəlliyi görürsünüz ki, bugünlərin verişimizi harada çəkirik? Şəhərimizin gözəl restoranlarından biri olan hardayıq? Kafe Rab'dayıq. Kafe Rab'dayıq. Verişimizi çəkməyə, bax, bizə təşkil eləyən, bizə köməklik eləyən Kafe Rab'a və onun rəhbərinə təşəkkürümüzü bildiririk. Onu deyim dostu, siz də gəlin. Möhtəşəm səhər yeməyi, lançlar, bir-birindən dadlı yeməklər. Burada bir romantik şam yeməyi olacaq. Əsir adam təzdən sevmək istəyir, təzdən nişanlanmasıdır ki, götürəsən adaqlıvı, gəlib otasan burada, yeyib içəsən, sonra da ki, qaynatadan pul alıb toy eləyəsən. Dərdi sərdə qaynatadan pul almağı da axı. Ən əsası şəhərin mərkəzində özünüzü yaşıllıqda hiss eləmək istəyirsə, Kafe Rab'a gəlin. Kafe Rab'a gəlin. Konseptimizi yəqin ki, unutmamısınız. Bilirsiniz ki, hər həftə Həsrət yellə. Bax. Ay, sağ ol, sən də bir işə yarım. Çox sağ ol. Yəqin ki, konseptimizi unutmamısınız. Bilirsiniz ki, hər həftə bir bölgənin qonaqlarını, müğənnilərini, məşhurlarını dəvət edirik verilişimizə. Bu həftə haradır? Haradır? Deyir ki,
Dağlarını bulut qucan. Bəh, bəh, bəh. Daşlarından kəkli uçan. Bəh, bəh, bəh. Tarlaları ətir saçan. Sinəsində arpa çayı, qucağından araz keçən. Hansı məkandı? Hansı məkandı? O, Naxçıvandı. Nəqşidahandı. Bəli, başa düşdüm. Günlərim gözəl Naxçıvamızdan, gözəl sənətkarımızı dəvət eləmişik. Onu deyim ki, səsimizi çox sənətkarlar eşitdi. Müəyyən vaxt işlər çıxdı, toplaşa bilmədilər. Amma, belə deyək də, səsimizə eşitənlər, dəvətimizi qəbul edənlər buradadırlar. Günlərim biz gözəl Ulu Diyarımız Naxçıvandan danışacağıq. Oranın gözəl adətlərindən, musiqisindən, oradan çıxan sənətkarlardan danışacağıq. Və bir də ən əsası, nostalji yaşayacaqsınız. Bəh, bəh, bəh. Ona görə də, nə deyəsən, boşluyor. Boşluyordum bəh. Nazaradan alaraq, getdik. Getdik. Xəyələm, mənə bax, eşsən, el elək ki. Deyirəm, xəyələm, bir-birindən dadlı yeməklər, adam özün gücdən saxlayır. Qonaqlarımız gecikir, gecikməsi mən başlayardım. Ümid edirəm ki, qonaqlarımız yiyib gələcəklər bugün. Hə? Bax, elə bunu deyirdim ki, özü şəhərin mərkəzində, amma təbiət qoyunda hiss edirsən. Bax, yaşıllıq, yerləncək, bu da elə bir ki, piknik. Birazdan mənə yerləyəsən burada. Sən orada oturma, da gör. Bəh, bəh, elə bunu demişdim ki, qonağımız gəldi. Büyünlərin qonağımız, gözəl Naxçıvamızın, gözəl sənətkarı Vüsal Əliyevdir. Vüsal mənim, buyurun, buyurun. Bu ortamıza gəlin, sabahınız xeyir olsun, necəsiniz? Xeyir olsun, xeyir olsun. Yaxşısınız, bir tamaşaçımızı ürəkdən salamlayın. Sizin üçün darıxı var 11-lər. Tamaşaçılarımızın sabahı xeyir olsun, günləri uğurlu olsun inşallah. Sizin də verişiniz uğurlu olsun, sizləri görməyəmə xoş oldu. Bizim Naxçıvana da yer ayırmağımız da oradan xoş oldu, təşəkkürlər sizlər. O bizim üçün şərəfdir. Mən sadəcə olaraq Vüsal Əliyevlə bağlı onu deyərəmək ki, bizim, belə deyək də, bu kişini yaşlaşdırmaq istəmirəm, amma bizim gəncliyimizin müğənnisidir. Həqiqətən də. Amma Naxçıvan dedik, bu gözəl diyarımızın, Ulu Diyarımızın bir nümayəndəsi də buradadır. Bizlə də həmkardır, yəni demək, bir sənətin içindəyik. Çəkirdi, montaj edirdi, şpagat da açırdı, döyürdü və nəhayət Kənan MM şəxsən. Salam əleyk. Kənan MM, xoş gəl, sabahınız xeyir olsun. Salam əleyk. Sən rejissordur deyə bilir hara keçmək lazım ki, kameradan bunu rahat çəksin. Əyləşin. Əyləşin. Yəni, biz deyəcəkdik ki, Kənan özü evində kim hiss eləsən, artıq özü evində kim hiss elədi. Lap elə demə, burada başqa şeylər olur. Gənə də. İlk zarafat gəldi Kənandan. Mən bu günlərin veriliş boyu Kənanın zarafatlarına görə sizdən üzü istəyirəm qabacan. Üzməmiş istəmirsən, hə? Bəli? Üzməmiş istəmirsən, üzüb istəyirsən. Allah, yorruyum mənim, Quranımda bək yorruyum. Hər şey elə bilərik də, hə? Rahat çörəzi yiyin, hə? Açkin də çıxartmırıq. Elmə, bəh, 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 problem yox. Hə, onun deyim ki, pomidor yumurtamız da gəlir. Mesaj gəldi, balam 4. Vay, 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 vay. 1-2-3-dür, bu Rembo-dür, Rembo-dür. Məni loya sal, qoyun bunu da bura qoyun, qəşək. Sabahın söhkənin, sən də salamlar. Xoş gəlmişsiniz. Təşəkkür edirəm, Xəyla xanım. Necəsiniz? Yaxşıyam. Ev yox. Hə. Yəni, mən düşünürəm ki, verilişin sonuna qədər belə xoş əhval ruhiyyədə qala biləcəm. Ümumiyyətlə, elə bir dostlarımızdır ki, həqiqətən də, şəxsən gələn kimi, o sabirin özünə baxandı. Bana Mendeleyev o vaxt element qablarıdır, o vermişdi mənə. Kolba. Olsun, onun adı Kolbadır, onun adı Kolbadır. Ebi o, alışaq məncə, dəyərli dostlar, siz də alışın. Orada ancaq haşkı, sıfır idi, mənə onu bilir. Bir də ona dedim, haşkı o, hə? Tamam, sabahın xeyir olsun. Sabahınız xeyir. Bir tamaşaçımızı salamlar. Salam, hər vaxt, saat neçədindir? Səhər-səhər tezdənlər. Səhər tezdənlər biz xeyir olsun, sabahınız xeyir. Deyərdiniz, yeyib gəlməzdik də, tox gəlmişdik. Biz xəbərdarlıq eləmişdik. Əslində, zarafatlara kağından gözlədim. Bir dənə ateşin oradan gəldi. Gərək əvvəlcədən deyərdik ki, yeməzdik də. Ebi yox, sən bir az sıxat gəzək, bir də olsa şəhərə yaxın. Mən gəzəyən də öldüm, sənin kimi. Ay, çox yorulam, məni yorulam. Xəbərdarlıq edərdiniz də. Sabahınız xeyir olsun bir daha. Sabahınız xeyir. Təşəkkürüm bildirəm. Ümumiyyətlə, dəyməz ona demək. Sənət adamlarının səhər-səhər durmağı nə qədər çətindir, onu mən özüm bilirəm. Gecə gec yatırıq, yorğunçuluq. Xeyir işlərdən gec gəlirik, düzdürmü müsəlmanlar? Kənan Səhərəcən TikTokda. Kənan Səhərəcən TikTokda, tıqlayın, tıqlayın. Və Səhərəcən tezəndən bax, bizim dəvətimizi qəbul edib gəliblər. Ümumiyyətlə, müsəlmanlar, siz də həyat necədir, tezdənən durursunuz, yoxsa elə gün ortaya kimi yatmaq var? Müsəl müəllim dərs deyirik, sağa. Mən birinə... O qədər, belə deyək də,
mənə ürəklə çox yaxın insandır, amma mən o istəyirəm ki, o kişinin belə deyək də subordinasiya qaydasını gözləyim. Tamam, bu da sağ göstərib sol vuranlardan da belə sakit oturmağa. Yox, bir dənə udar gəldi artıq, hiss edirəm. Mən demək birinə deyəndə ki, dünən tez yatmışam, o səhər üzü 5 deməkdir yəni. Mənim tezimdir. Ən tezi. Hava işıqlaşandan sonra biz yatırıq, amma durmağı da lazım olanda bacarıram, necə ki bugün olduğu kimi. Təşəkkür. Onda axırın zəfər Vüsal mənim nə vaxt zaftıq eləyib? Heç yada düşmürük o. Zaftırıqı gün orta eləyir, daha belə. Çünki səhəri biz görmürük axı, ona görə. Biz duranda gün orta olur. Qarışıq yeyirik də menü. Amma gün orta səhər yeməyi yiyirsiniz, yoxsa elə durduqsa gün orta yeməyi? Allah verənlə nə varsa. Gələ. Mən gün orta yemirəm. Aha. Gün qıraq yiyirsən. Gün qıraq. Gün qıraqda yiyirəm. Mən bildim elə öyle deyəcək. Əslində, biz öyrəşmişik, bizi, yəni bizi unut, amma tamaşaçılar yazın gəlsin. Onlar yani baxırlar. Çağıranda çox şeyi gözə almalıydınız. Gözə almalıydı. Gözə də alırıq, amma biz qaşa da alırıq. O təkrar adına demişəm. Eyni güllərlə vurdum. İşimiz var da. Eyni güllərlə vurdum. Bugün işimiz var. Niyə özünüzə belə əzab verirsiniz? Bu nə vacib idi mənə çağırmaq? Yox, doğru. Əslində... Vacib deyil müstəhəddir. Əslində Kərəmində. Ay, dədə, Kənan. Kənan, səni də dəvət eləmək... Dədə Qorqud. Mən də işitsəydilər, yaxşı. Deyirəm, səni də dəvət eləmək vacib deyil, amma müstəhəbdir. Müstəhəb əməllərinizi bu Ramazan ayında Allah qəbul eləsin. Yəni, belə atışacaqsa heç sən. Belə yox, onurğu atışaq. Beldən biraz yuxarı, bel biraz navruzda düşür. Bel çox olmaz. Bilmem, ben veriş başlayıbdı. Veriş gedir, imtizazı veriş. Veriş ortasında lifti bağlayın, getirin. Mən onu bir dənə deyim ki, dəyərli dostlarım. Onu deyəsən, 11. Qonaqlarımıza deyim ki, yəni rahat çörəyimizdən yiyirik, səhər-səhər. Müsəl müəllim, səhər-səhər zaftırıq, o səhər yeməni buradan başlayırıq. Nuş eləyir, amma qulağınız da bizdə olsun. Biz istəyirik ki, elə sizlə... Həsrət, gəl elə belə eləyək ki, bax, həftəmiz ki, Naxçıvana həsr olunub. Bəli. Onsuz da qonağımız mahnılar ifa eləyəcək. Amma elə bax, Naxçıvan həftəsidir deyə canlı-canlı bir Naxçıvan mahnısını eşitdik. Bəh, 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 bəh. Bu dəqiqə ekranın qarşısında bütün tamaşaçılar bizi izləyir. Tamaşaçılar bizi izləyir, amma 85-lər, 85 markalar daha diqqətlə qalsın. O mahnını sizə eşitmək istəyirlər. Onlar o mahnını niyə yazılıb onun... Mütləq, mütləq. Deməli, mən 10 yaşımdan Bakıda oxumuşam. Əvvəl 8 nömrəli musiqi təməli internat məktəbi idi, sonra İncəsənət gimnaziyası oldu. Yadıma gəlir ki, o illərdə Naxçıvana gedib gəlmək də o qədər çətin idi. Mart ayında bayrama getmək üçün fevral ayında gəlib Səməd Vurğun bağında səhərə qədər qalmışam ki, ayrı kassa açılsın, bir ay sonra bilet alın bayrama. Vay, vay, vay. O vaxtdan yadımda qalmışdı. O məktəbi bitirdiyi o istedadları özümüzdə hiss eləyib mahnı yazmağa başlayandan sonra ilk yazdığım mahnılardan da biri Naxçıvana həsr olundu. 2004-cü ildə oxumuşdum. Yəni, o hisslərimi orada da qeyd elədim mahnıda ki, yəni, belə çətinliklər var. Sevgi deyə, belə deyə, darıxırdınız da, hə, Naxçıvana deyə, o məsələn, mahnının yazılma qaydası. Yox, elə-belə mırta yazıb, darıxırdı da yazıb. Bir nəsə danışım da, mən, yaxşı, mən... 2004-də var idin sən. 2004-də? Canı neçəncə isəsiniz siz? Sən neçəsən? Yox, siz neçəncə isəsiniz, mən sual bilirsiniz. Mən səndən böyük olaram, 76. 76, 76-ın 16-sı olub məndə, ağ rəyində. Sərəfas neçəncilsən? Biz yaşıdıq sizlə. 76-san sən. Özür, mən sizlə danışam sizlə. 1900. Bəli. 1800. Can, buyurun. Bugün amı 76 benzin. Sözünüzü kənarla kəsin, bax, belə olur, bax. 76-san. 76-yəm, bəli. Niyə elə yavaş deyirsiniz? Sən nə yersən, belə qalmışsan? Zaman qalmışam mən. Mən kraskamı vaxtı-vaxtdan vururam saçma, bəs sana. Buyurun, sual abi. Hə, ayca. Eşdək də o mahnı bir dənə, canlı-canlı. Ordu batulfa şərur sədərək, şapboz gözəldir, böyüşdür babək. Gəzdim, doymadım, hər an sevərək, gözəl məkanım o Naxçıvandır. Unutmayın ki, ora vətəndir. Ayca, ayca. Gəliş gedişi yaman çətindir, qəhrəmandır hər balaca kəndi. Mənim vətənim o Naxçıvandır. Unutmayın ki, ora vətəndir, gəliş gedişi yaman çətindir, qəhrəmandır hər balaca kəndi, mənim vətənim o Naxçıvandır, böyük vətənim Azərbaycandır. Görürsən, bax, Kənan bayaq dedi ki, darıxıb ki, yazıb da, amma o darıxmağın içərisində o şikayətin də çatdırıb. Ona bir şikayət var idi. Gəliş gedişi çətindir. Sən 76 diyorsan, bir dəqiqə mən orada qalmam. Bu neçənci ildir? 80 neçəsən? 83.
Tarkan şıkıdımı okuyunda sən yok. Ne deysən 76? Ya bu zarafata görə mənim o təvəddimi istəyirdinizə, zarafat o dövrdür. Onu deyirəm ki, xeyret, düz deyirsən, mahının özündə böyle bir şikayet, problemler de əks olunub da. Ama aslında yaxşıdır da. Həsrətlə beraber şikayet de var ki, gəliş gedişi, yaman çəkir. Mən qonağımıza çay süsüm, onu da qeyd edeyim ki. Maşın təkərlərini də qaraldarsan da. Maşın, yaxşı. Onu da deyim ki, dostlar, çayımız bizim en yakın dostlarımız olan final çayıdır. Finala təşəkkürümüzü bildirik. Final artık, belə deyək də, süfrəmizin bəzəyidir. Finalsız bizim süfrələrimiz olur. Xüsusilə də mən onu qeyd edim ki, Ultra Early Grey çox dadıdır. Alın, yoxlayın. Həqiqətən mənə təşəkkürümüzü bildirsiniz. Sözü neçə gün əzbərləmişsən? Ultra Grey'i. Nə deməkdir? Oğlum mənası nə deməkdir? Sizin ingilis səzi yoxdursa, mən ingilisinə də söyüşlərim bilirəm, burada deməyəcəm. Əla, əla. Nə bilmən var, xeyr. Sən namələ başlayın, yorulam, əmə. Yaşıl deməkdir, ultrada. Nə yaşıldı? Green. Green yaşıldı, bu greydir, boz. Bəh, bəh, bəh. Bax, burada hürmətli işlər, verəş də. Onu verəş. Əlsiz danışaq, xayşıq. Bax, görsən. Çayımı süz. Biz səndən çox mehriban danışırdıq, özün başladı. Bəli, biz ev yiyəsi kimi istəyirdik ki, qonağımızı incitməyək, amma gəmidə oturub gəmiçi ilə davə eləyən qonağı biz də başladıq artıq cavab atəşi ilə susunmaq. Gəmi batanda birinci onu farələr tərk edir, cümləsi də var. Nə bilim, valla, belə. Amma onu deyim ki, gəmi batanda... Həsrət, Vüsal, mənim üçün pomidor yumurta. Pomidor yumurta, pomidor yumurta. Vüsal, şəxsən sizin üçün mən pomidor yumurta, özüm qulluqam, rahat olun. Rahat olun, özə biləm ki, Vüsal mənim üçün bu dəqiqə bu nübar kimi bir şeydir. Aklınıza ne var? Səhər yemeği yiyip bilmirəm. Səhər yox, akşamlar bunu tez-tez yiyirik. Pomidor yumurtanı, xoş geldiniz. Aslında pomidor yumurta, onu qeydim ki, pomidor yumurta sırf səhər yemeği sayılmır da. Çünkü bunu siz de çekin, Kayla Hanım. Yox, mən istəmir. Səhər yemeği sayılmır. Siz çekin. Bu pomidor yumurta var, bunu... Deyən, mən çekin. Deyən. Ayda. Yorulam, hemen. Bir sən əslində Kenan bu zarafatları yığıb yaxşı film çəkə bilərsən. Bu film çəkməyə də Səhət abi mənim qadağa qoyur var, yoxsa bilmirəm. Sağ ol, təşəkkür edirəm. Ha, nuş olsun sizə. Nuş olsun sizə. Amma deyirəm ki... Sual verim, yemək yeyən cavab versin. Nəsə sözün var idi bu acıb? Yox, buyur. Kenan, bax, övladlarım var, Allah saxlasın. Allah hamının övladlarını saxlasın. Kenanın yolunu davam eləyəcəklər. Qız meyillidir, ortancıl qız meyillidir. Telefonda elə şeylər düzür, qoşur, montaj eləyir ki, baxsan ki, yəni bu proqramın köməkliyi ilə deyil də, burada bir beyin istehsalı vardı. Yəni bu kadrdan sonra bu kadrdan sonra? Yox, bir də musiqiyə uyğun smiliklərdir, sonra rənglərdir. Mən istedadın mistik kodlarına inanıram. Mistik kod, yəni mütləq genetika özün göstərir də, onu demək istəyirsən ki, yəni... Bəs Kenan əmim qarşı deyil, məsələn, onların sırf övladların yazdığı belə... Yox. Amma sən onun özün çətinliyini yaşamışsan da, ona qeyd edirəm. İndi mən yaşamışam, bu deməkdə ki, onlar da yaşayacaq. Biz pis dönəmə düşdük də, həqiqətən pis dönəmə düşdük. Amma düşünürəm ki, incəsənətdə, musiqidə, idmanda hər şey yaxşıya doğru gelir. Bunun nəticələri də vardır. Bunu görürük biz. Həm də ki, artıq, belə deyək də, Allah saxlasın övladlarımızı, həmin övladlar bir adım öndədilər. Çünki artıq evdə bir Kenan əmim var da, yəni bu işin, belə deyək də, bu yolu qət etmiş. İndi evdə deyiləm də, buradayım mən. Anam, qoy Kenan davam eləsin, mən bacarmıram, xeyr. Yəni, ilk dəfə mənim verdiyim sola ciddi-ciddi cavab vermək istədi, onu da cavabı mən görürədim. Cıncıqdım, Kenan əmim düşmüş dərsində. Qarşım mən yerdə qan axtarım. Yox, yaxşı, onu da demək ki, ciddi sual verəndə ciddi cavab verə bilir. Bəli, o da var məndə. Var, indi onu yoxlayarıq, onu da belə deyək də, Kenan. Özün də bilirsən də, bu işin içindəsən, görürsən, bu dəqiqə filmdə durğunluq var. Film bazarında. Yəni, bax, kinoteatra getmək istəyən filmə baxmaq, 2-3 bu dəqiqə film gedir. Çox yoxdur. Əvvəl bir ara var idi ki, bilmirdin hansına gedib baxasan. Tərpənmək yoxdur Kenanda ki, bu dəqiqə sakitçilikdə durun, mən bir dənə nəsə eləyim. Bu boşluqdan istifadə edeyim. Kinoteatrlar şəbəkələrə haçan bir-biri ilə sülh müqaviləsi imzalasa, bir-birlərin cibini doldurmaq haqqında düşünməsələr, sənət haqqında düşünsələr, İşin başında biznesmen yox, sənət sevdalısı deyansa, onda kino inkişaf eləyəcək. Heç kimin bu dəqiqə oturub hazıra nazır sənətçidən yaxşı film istəməyə haqqı yoxdur. Çünki heç kim kömək eləmir. Yəni, hər kəs medalyonun bu üzünü görür, digər üzünü də kömək eləmir. Məsəl üçün, baxalı bir
insanın aile hayatının hekayesini çekirsen, sana villa lazımdı, hekayen gözeldi, ama pulun yoktu orada çekmeye. Yani tek istedadla heç ne eləmək olmur. İstedad kağız üzerinde bir nəzəriyyədir. Əhsən. Teşekkür ederim. Ama çok təəssüf ki, insanlar daha çok komediyaya meyilli idilər, ama son bir il təcrübə göstərir ki, ciddi filmlere izlenmek arzusu yaranım tamaşaçıda. Deyirsən, gülüb yoruldular, yoxsa necə? Yox, gülüb yorulmadılar. Sadece bir-birinə bənzər heykayalar oldu. Ona göre düşünürüm ki, yani dram elə bir şeydir ki, belki de yanlış, uğursuz müqayisə edirəm, cürcü çaxırı kimi bir şeydir. Qaldıqca sərtləşir. Çünkü son dönem çekilen komediyalar gündeme ait olan zarafatlardan idi. Ama hissiyat, dram, sevgi, məhəbbət, ayrılıq və yaxud hər hansı bir şey o heç bir zaman dəyişmir. İndi bəs Kənanın çektiği dram var idi. O heç vaxt dəyişməyəcək? Yox, o ər-arvad mövzusuydu, övlad mövzusuydu. Düşünürəm ki, yox. Hələ də YouTube'da yaxşı kommentlər oxuyuram. Yani özellikle o filmin sonluğu çok dəhşətlidir. Aktrisamızın adı neydi? Günəşmək güzel. Salamlayırıq buradan. O kızın mesela o bir haykırtısı vardı orada. Aslında mənə çəkə bilərdi orada. O filmin qalasında mən çox adam mənə inanmadım. Mən salfet kalmıştım, paylırdım. Hə, şu anda belə idi. Ağlamaqdan utanmayın. Hə, ağlamaqdan utanmayın. İndiyə kimi o qalaya mən gəlmişdim, mən nə gəzdim orada? Mənə dəvət ona verməmişdim. Boşluğa düşmüşdüm. Amma oradaydım. Hə, məsələn ağlamaqda utanmayın, həqiqətən də onu deyəcədim ki, mən... Elə gündəmdən popülarlıqdan danışmışkən, Vüsal bəy, elə həsrət dedi də, mənim də insta təzə girən vaxtlarım idi. Mahnılar partladır deyə indiki dinlən desək. Mənimdim, mənimsən, mənim olarsan. Sonra get, get, dayanma, get, bürün, daş, daşa. Getməkdə özünə gənim olarsan. Hə, bax. Bir evdə gəlin olarsan. Bir evdə bir xoşbəxt gəlin. Yaşaya bilməzsən sən mənim. O dönəmin, bəli, bax, üzr istəyirəm. O dönəmin, məsələn, bu günlərim mahnunun popülarlığı YouTube-da trendlə bilinir. Sə trendə düşür, baxış sayı. Amma bizim gənciyimizin, bax, Vüsal mənim mahnılarının trendi nə ilə bilinirdi? Bax, bu küsayada gəzirdiyin iki maşından bir müsallam var. Ama bir şey var da, həsrət. Bax, indi bugün trenddə olan o bəzi mahnılar var. 20 ildən sonra soruş kimdənsə sözlərin əzbər biləcək bugünkü trenddə olan mahnı. İndiki mahnılar kəpənək kim bilir? Ay, sağ ol. Amma 20 il keçib biz əzbər oxuyuruq o mahnını hələ də. Əzbər oxuyuruq. Bir də bizim həyatımızda onların müəyyən bir nostaljisi. Sağ ol, Aykan. O illər mən həsrəti tanımırdım. Sağ ol, Aykan. Kənan o sarı terdən yapışdı, sarı terdən. İncə terdən yapışdı. Kənan o qədər o mahnı ilə kim nəsə xatırlayıb, qulaq asır. Sümüşü deyirsən. Müsaad mənim, niyə indi o mahnılar yoxdur? Bax, nə dəyişildi musiqimizdə? İndiyə qaydarıq da, həsrət, çox qabaqladı. Həllə ondan danışaraq. İndiyə ona qaydarıq. Onda sən mənə söyləyə bək, Kənan söyləyə bək. Onda deyil, onda deyil, axala, saat gör neçədir. Həsrət, yemək, yemək çək qoyu bekar bəyanmasın. Çörək ver, çörək. Vüsal Əliyev çıxdı birdən-birə, mahnıları partladı, birdən-birə popülarlıq. Birdən-birə? Yəni, dünən belə tanınmırdı, yəni oxuyurdu bəlkə də, amma tanınmırdı. Bugün küçəyə çıxa bilmir, hamı tanıyır. Necə idi o nə hissləri idi, birdən-birə partlayış? Düzdür, mən dediyim kimi qeyd eləmiş, Bakıda oxuyub getmişdim Naxçıvanda, orada toylara gedirdim. Amma bir xəyalım, arzum var idi ki, kaset deyirdik, onu da indi albom deyirdik, kasetim olsun, satılıb satılmamağı o qədər də maraqlı deyildi, da sadəcə olsun. Yəni, bu həvəslə başlamışdıq, düzdür, hər işdə gərək Allahın bir naxışı da olsun, bir qisməti də olsun. Bəli. Şükürlər olsun Allaha ki, mənim naxışımda o var idi. 22 yaşımdan tanındım, sevildim. 25 il keçməyinə baxmayaraq, hələ də o illərin, o mahnıların çörəyini yeyirəm. Fürsətdən istifadə edib, o indiyə qədər, düzdür, əksəriyyətin sözü, musiqisi mənə aid olsa da, bu ilə qədər bütün mahnılarda əməyi, sözdə, musiqidə, aranjimanda əməyi olan hər kəsə təşəkkür bildirirəm və məni sevənlərə öz təşəkkürümü bildirirəm ki, sevdilər, sestilər, bu günə qədər yaşatdılar, Allah hamısına razı olsun. 22 yaş... Vüsal öz arzusun dedi, mən prosto arzum elə olub ki, onu biraz... Nəsə deməyim, arzum nə olub? Sən çatmadın arzuva. Mən yaxşı elə çatmadım arzuma. Özümə, mən balerin olmaq istəyirdim, nəyə səkdir. Adam durduq yerdə, niyə balerin olmaq istəyirsin ki, sonra Afinkada özümü təsəvvür eləyəmədim deyək.
Vallahi üzümə bak. Ya Naxçıvandan balerun biraz. Ben əslində Kənan deyək, fikrimdə canlandırdım. Bizim o opera... Çox da canlan şey eləməsin sən. Opera baletin qabağında afişa vurulur. Kənan afişa vurulur. İdmançı ququşu. Yalnız bir zarafat edirəm. Spagatda ququşu. Zarafat edirəm. Hə, 22 yaşında birdən-birə bu populyardır. 22 yaş elə yaşdı ki, yəni hələ belə deyim də adilləşməmiş, hələ oturuşmamış da o 22 yaşda başgicəllənmə gətirmədi o populyarlıq. Demək, məni tanıyanlar televiziya ekranlarından, öz əhatəmdə də tanıyanlar bilirlər ki, 22 yaşımda necə idimsə 25 il keçməsinə baxmayaraq həmin xarakter. Yox, indi hə, indi hə. Həmin dövr üçün 22 yaşda birdən-birə populyarlıq adamın biraz başını döndürə bilər də. Birdən-birə olmaz. Yox, məndə o qətiyyən olmayıbdır. Çünki bütün şəhər mənə qulaq asırdı, amma marşrutla getdiyim vaxtlar da olurdu. Sən özün kimə qulaq asırdın misal o dönəmdə? O vaxtlarda bizdə elə bir dövr idi ki, 4-5 dənə, yox, 4-5 müəllim var idi. Özümüzdən, məsəlsin, Allah rəhmət eləsin, Balaoğlan Əşrəf vardı. Məhməd Bağır idi. Məhməd Bağır, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Qədir Məhməd oğlu. Türklərdən qulaq asdığımız İbrahim Təhsiləs, Əmrə, Özcan, Dəniz, belə-belə. Mahsun. Mahsun. Klasik. Ləv, ləv, Mahsun. Bir dənə mahnısı vardı Mahsunun da. Mahnıları tutdu, partlatdı. Bütün sevənlər, sevməyənlər, ayrılanlar, qovuşanlar hamısı qulaq asdı. Bəs mahnıların bax hamısında demək olar ki, o əsas o iki mahnıda. Get, get, dayanma, get, bürün daş-qaşa. Sonra o birində mənim de, mənim sən, getməklə özüvə qəni var. Yaşanmış bir şeydir. Yəni, həqiqətən kimsə daş-qaşa aldanıb gedib, bu təsirlənib yazılır. Bu mahnının ikisinin də sözləri mənim kənd şairlərimizdir. Kəmaləddin Qədim, Aydın Aslan, hər kisinə salam olsun. Təbii ki, yaşanmamış bir şey bu dərəcə təsirli ola bilməz. O vaxt elə bu mahnılarından da sevilmə səbəblərindən biri də o idi ki, yəni o mahnıların hər misrasında bir insanın həyat təcrübəsi, yaşadıqları var idi, üst-üstə düşürdü. Bayaq verdiyi sualla da, o vaxtla da indini də əlaqələndirəndə arada böyük bir açılış görürsünüz. Onun səbəbidir ki, o vaxtki mahnılar təsirli idi, çünki ondakı sevgi də başqa idi. Yəni, indiki kimi yaxın... Dijital da öldü də o vaxt sevgi, indi dijitaldır. Elə bax, o mahnılardan danışmışkən, bəlkə elə o mahnını bir dənə... Olar. Nostalji yaşayaq, ey. Hansını oxusam? Yaşaya bilməzsən. Son görüşdə var, o da var. Yaşaya bilməzsən bağlı, Kənanın özünün xarakterisi var. Bizə bölüşəcək, amma mən deyirəm, gəlin, biz Vüsal Əliyevin o gözəl səsini işləyək və... Bir nostalji yaşayaq. O illərə bir belə səyahət eləyək. Çatıb yedirsən Aləmi aləmə qatıb gedirsən Sən məni bir yolu qatıb gedirsən Yaşaya bilməzsən sən məndən ayrı Qəlbimdə bir ocaq çatıb gedirsən Aləmi aləmə Qatıb gedirsən Sən məni bir yolu Qatıb gedirsən Yaşaya bilməzsən Sən məndən ayrı Mənim din, mənim sən Mənim olarsan Getməklə Mənim olarsan Bir evdə bir xoşbəxt gəlin olarsan Yaşaya bilməzsən sən məndən ayrı Mənim din, mənim sən, mənim olarsan Getməklə özünə mənim olarsan Bir evdə bir xoşbəxt gəlin olarsan
barışmış uçi. Kaynayıp içiçe karışmış uçi. Biz bize o kadar alışmış uçi. Yaşayabilmezsen sen benden ayrı. Yazılmış yazı, kalbimde sağalmaz sevda yarası. Sen benim ilk eşkim, ilk mehebbetim. Yaşayabilmezsen sen benden ayrı. Sen benim alnıma yazılmış yazı. İlk mehebbetim. Yaşayabilmezsen sen benden ayrı. Benimdin, benimsen, benim olarsan. Gitmekle özüne gelin olarsan. Bir evde bir hoşbeğe gelin olarsan. Yaşayabilmezsen sen benden ayrı. Yaşayabilmezsen sen benden ayrı. Benim din, benim sen, benim olarsan. Gitmekle özüne benim olarsan. Bir evde bir hoşbeğe gelin olarsan. Yaşayabilmezsen sen benden ayrı. Yaşayabilmezsen sen benden ayrı. Gittim birinci kursa, insta, qayıtdım. 20 yanvar metrosu yadıma çıxdı. Ay ki. Allah, cavanlıq. Necə qocalmışıq. Mahnı işlədi istədim ki, illər keçib, biz qocalırıq. Qocalmışıq deyəndə, xəyələm, mən 8 yaşım, mən sizi izləyirəm televiziyada. Yəni, qocalmışıq deyəndə, həqiqədən qocalmışıq. Onu deyim ki, xəyələm, siz... Allah səni saxlasın, bala. Allah aman balası saxlasın. Kim niyə bu kim? Ama onu deyim ki, xəyələ çox rahatdır. Yəni, ümumiyyətlə, xanımlar o belə deyə, o hissdə çox rahatlar da. Hansı hissdə? Rahat ağlaya bilirlər. Birinci hissə, ikinci hissə, hansı hissə? Bu ağlamaq deyil ki. Rahat ağlaya bilirlər. Xəyalların gözləri doldu. Mən ağlaya bilmədim ki, gözümün kosmetikan qarışmasın. Ona görə mən özümü güzə saxladım. Mən kosmetikanı düşünmədim, məsrəf düşündüm. Mən bir daha fürsət düşmüşəm, Vüsal Əliyevə təşəkkür bildirirəm. Yaxşı ki var, yaxşı ki var. Belə bir gözəl ürəyi var. Belə bir gözəl mahnılar əsəyə gətirib, adamı apardı, mən apardı yə biləcəriyə. Mənim o biləcəriyə bax. Mən biləcəriyə böyümüşəm də, təşəkkürü var. Şefi bir alqış gəldə, şef ürəkdir, ürək. Mən apardı biləcəriyə o ilk məhəbbətim, ilk eşqim, özəl ilk sevgi var ha, o həmişə burdadır. Mümkündür də. Burada da hanı? Sən evə gedəcəksən, ha? Buradan çıxıb. Ha, yox, mən şeydən deyirəm, rəsmi deyirəm. Mən ilk rəsmi. Rəsmi salamlayıram. Onu həqiqətən rəsmi. Mən müəlliməmi sevmişəm, birinci dəfə. Doğru ha? İlk məhəbbətim müəllimən olur. Ha, bədən tərbiyə müəllimi, Əkbər müəllim. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olması yanaşı, həm də sərfəlidir. Hər birinizin cibinə uyğundur. Predo məhsullarını böyük market şəbəkələrindən, kiçik marketlərdən, apteklərdən, hər yerdən almaq olar. Hələ bir özəlliyi də var ki, çox möhtəşəm. Getmirsiniz, zəng eləyirsiniz, istədiyiniz Predo məhsulunu düz qapınıza qədər gətirirlər. Özdə ödənişsiz şəkildə. Yuyucu tozları, qabıyan şampunları, uşaq şampunları, gelləri, nəm salfetləri, maye sabunları, hamının bilib, bəyənərək işlətdiyi Predo bezləri. Nə danışım, ən yaxşısı özünüz alın, keyfiyyətinə bələd olun. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı, İnsanlar və məkanlar dəyişsə də, ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrimizə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan ölkəmizin
bütün bölgelerinde sevilerek içilen final çayı öz doğrum, bergamot ətirli ve dadıyla çay sevenlere farklı hisler yaşadan yeni Ultra Early Grey çeşidini təqdim edir. Təbii bergamot çaya xüsusi qeyri-adi xoş ətir ve dad vermeyle yanaşı nostalji anlar da yaşadır. Final çay. O bir klasikadır. Dünya Estetik Klinikası dermatologiya, kosmetologiya, stomatologiya və ginekologiya sahəsi üzrə fəaliyyət göstərən, ölkənin bir çox klinikalarında olmayan cihaz və aparatlarla təchiz olunmuş bir mərkəzdir. Profesional həkim heyəti hər xəstəyə fərdi yanaşma prinsipi ilə digər klinikalardan fərqlənir. Dünya Estetik Klinikası sağlamlığınızı və gözəlliyinizi bizə əmanət edin. Qənaətə alışveriş, bol-bol kampaniyalar, mühtəşəm endirimlər deyəndə Obamarket yada düşür. 7 ildir fəaliyyət göstərən Obamarketlər şəbəkəsi gündəlik tələbat məhsullarını öz müştərilərinə yüksək keyfiyyət və sərfəli qiymətlə təqdim edir. Məhsul çeşidini dəfələrlə artan Obada özəl məhsullarla yanaşı, xarici və yerli markaların satışı da həyata keçirilir. Odur ki, siz də bizlə alışveriş edərək minimum büdcə ilə səbətinizi maksimum doldura bilərsiniz. Mən buradan bir çağırış eləmək istəyirəm. Qonağımızdan. Bax, hörmətli bəstəkarlar, hörmətli müğənnilərimizin, bizdən incimeyin. Mahnı yazırsınız, ifa edirsiniz, trendə düşməyin, yaddaşlara düşün, trend olun, düşün. Trend olun. Bəli, bax, bu gözəl sənətkarımız Vüsal Əliyev oxuyub, oxuyub. Nə trend var, nə işlə. Bax, bura düşüb bu kişi, bax, burada. Duyğu məsələsidir, da. Bəli, ona görə Kanım Əmdir, siz trend olundan mən brend idim. O da Kanım Əmdir. Ona tərd edim, əsəbləşib demişdim. Kimə səbəşmişsin? Nə bilim, mən önəmsəmirəm, yadımda qalmır. Yadımda qalmır. Kənan, artıq belə bir söz yaranıb da, belə bir... Kənan əməm zarafatdır. Kənan əməm zarafatdır. Kənana bax, Kənan əməm zarafatlarım. Mən istəyərim ki, üzücəm xəyalı, o elə bir şişsin, həyətdə çatsın ki, məsələn, Molo Nəsrəddinin o tipik rətfələri, bizim Hacıdanın rətfələri. Elə onu deyəcəkdir ki, bir Kənan kitab buraxmaq istəmir, Kənan əməm zarafatlarım. Kitabı mən buraxmıram, kitabı nəşriyyat buraxır, mən o işlərə baxmıram, nəşriyyətdə gəlsən. Ya siz yazdınız da. Dəqiqən, bilmirdim, mən elə bilirdim, hər özü buraxır. Bilmirdin, kim bilir, Eyüb Yaqulovdan soruşmaq olar, çünki kim bilir mahnısını oxuyub, yəqin o bilər də. Söhbət oradan gələcək. Nədən gələcək? Kənan əməm zarafatları. Kənan əməm zarafatları adlı bir lətfə kitabı, deyək. Hamı da şiş zarafat ilərində nəyəsə görə onunla mənə yada salır. Sən özün də eləcəksən. Bəli. Deyirəm, arada söhbət olur qulağımın qırağında. Kənan, bu belə deyək də, bilək ki, sən həm görən gözünlə var, söhbət kameraya baxan gözlə gedir, həm də yazan əlinlə var. Bu yazı pozdan irəl gəlir, bu belə zarafatdan tez ərsəyə gəlmək. Əlimin yazmağı var, əlimin tuzu yoxdur. Mən əvvəl elə bildim, özümün tuzu yoxdur, sonra baxdım, əlimin tuzu yoxdur. Sən adı telefonu bilsən, nə yazmışam? Nə yazmışam? Vızvat çıxsın. Efirlik döyürsə xaricə. Yox, niyə efirlik döyür? Ürək mənəm. Nə ürəksən, sən nəyə görə? Sən mənə zəng vurmuşsan bu gün. Vay, vay, vay. Heç yazmıyım ya adımı. Adımı yazmıyım. Nə biləm ya? Adı yan gün. Hə, həsrət duz. Duz, hə, təşəkkür edəm. Yəni, duzun yoxdur. Var da, duzun yoxdur. Duzun yoxdur. Yoxdur, hə, yoxdur. Niyə ki, duz almaq lazımdır ona, yazında qalsın. Ay, Kəran. Hansı ay? Yanvar ayı, fevral ayı? Ay deyirsən, demirsən hansı ay? Allahım! Ramazan ayı. Hansı ay istəyir o aydan? Ay ay olsun. Xayşə, icazə və sual verək. Məncə göydəki ay olsun. Məncə də göydəki ay. Kənan əməm, drama çox yaxındır, yoxsa yumora? Bizim ev 20 yanvar... Hə, elə, oma, hara yaxınam, o bu şeydə. Belə zarafat eləməmə baxma, amma içimdə bir... Bu yağınlıqda, yoğunluqda, yağınlığa bax elə. Dram var. Zarafatlar belə dost ortamında olur. Yəni, tanımadığım insanlarla əlbəttə ki, zarafat eləmirəm. Bir də ciddi insanların içində həmişə yığılıb qalan bir yumor kompleksi olur ki, onu haradasa bir zəhərin tökmək istəyir, o da sizə rəns gəldi, mən neyini minim. Kənanın həm də bir üstə Twitter tanışlar, çox gözəl sevgi şeyləri var. O şeylərdən bir istəsək bizim üçün günlərim xırda. Şeir deyim. Şeir, hə. Şeir. Mən haq istəyirəm ki, Kənanla deyil tapın, niyə deyirəm? Dostlar, bu zarafada görə mən sizdən üzr istəyirəm, amma Kənanı xilas eləyəm. Müalicəsi var, öyrənmişəm, müalicəsi var. Kartı göndərək. Almanyada, Almanyada. Ona görə bütün iş adamları bizlə əlaqə saxlayın. Kənanla bir şeir almaq istəyirəm ki, Kənan. Bir dənə bir... Pulla? Almaq istəyirəm, pulunu... Olmaz da, böyük kişisi. Xəyala, biri bəsdir, ha? Biri bəsdir. O, mənim dişi verəcəm də, əslində, bir damışı, onda da adlı, baxmaqdan. Var, biri bəsdir, ha? Sənin də bir alt yapımda mükənnəmin duyğusu var. Kənan var tərəcə şeylərdən nəsə?
Təzə şehir var. Alabula boz keçisi mənim şehrim deyil. Onu demeyeceğim bugün ona göre de. Mən bizim sevgini hara koymuşam. Axtarıb yadıma sala bilmirəm. Bəlkə də mən bizdən artıq doymuşam. Bu yüzden yanında qala bilmirəm. Qəlbimdə asılı neçə daş qalıb. Gözümdən süzülən neçə yaş qalıb. Bilirsən ürəyim niyə boş qalıb. O vaxtı qəlbimi sənə vermişəm. İndi də utanıb ala bilmirəm. Yanında yeri yoxdur, qala bilmirəm. Bu eşqdə ortağım ola bilməzsən. Quruyan, yarpağım ola bilməzsən. İçində o qədər yalanlar var ki, atılan dırnağım ola bilməzsən. Bəs. Kənan qardaşından gözəl bir şeir aldıq. Həqiqətən də Kənanın qələmi nəyə görə sevirəm? Belə deyək də, şeirləri mürəkkəbdir. Çox sadə, xalqın dilindən yazır. Mürəkkəblə yazmır, amma kompüterdə yazır. Olsun, eyb yox. Kənanı xilas eləyək dostlar, amma xaricim, xaricim da pul atın. Mənim ama sualım Vüsal Əliyevədir sənətkarımıza. Vüsal müəllim, biz bir iki dənə şov proqramında görmüşük, verişlərdə görmüşük. Sizə maşın bağışlayırlar da zamanında, çox olub da. Yaxşı dostlar var. Olub elə şeydir, Vüsal. Çox olub, Vüsal. Mən heç 140-da bağışlayırlar. Mən bildiyim, 2-3 dəfə bağışlayırlar maşın. Yok, bir dəfə olub da, ha? 2-3 dəfə bağışlayırlar, birin götürür. Əf maşını patlayan maşını. Kənan evim xəstəliyi keçdi Vüsal müəllimə. Mən də kartımı paylaşırdım. Yoluxucu deyəm. Yoluxucu deyəm. Deyir ki, mən də kartımı paylaş. Xəyələ. Ay xəyələ. Vüsal müəllim deyir ki, mənim də kartımı paylaş. Eşitdim də, yəni buradaydım. Eşitməsə YouTube-da baxanda təkrarını. Vüsal müəllim, siz bu yaxınlarda biz eşitdik, bizə də xəbər verdilər ki, siz özünüz də maşın bağışlamışsınız restoranda. Yox, bağışlamadım. Nə məsələdir o? Restoranımızın açılışı ilə, birliyi ilə bağlı bu duşa qoydum. Demək, müəyyən bir məbləq qoymuşduq. Yemək, içmək hamısının daxil. Şəbnəm Tovuzlunun konserti Azər axşamına aparıcılıq. Hə, lataray oldu orada. 161 flakon var idi, 3 duş var idi, maşın idi, iPhone 14, bir də televizor. Şansa baxın ki, o 3 duşudan ikisini bir nəfər apardı, maşından iPhone 14-ü. Birini uşaq çəkdi, birini Şəbnəm Tovuzlu çəkdi, amma eyni adama çıxdı ki. Şansa bax. Üçüncünü də tutsaydı, onu orada qoyub öldürərdilər. Mən də maşını tutmuşam da, prosto buramda qaldı, su içəmmədi. Maşını mən udmuşam, ondan da. Ha, maşını udmuşam da, xəyələ, xəyələ. Mənim kimi maşınıdan yoxdur. Maşını yaxşı oldu. 2018-19. Həmin maşında bu da qarət çıxdı. Bəli, həmin maşında. Bir də inşallah real şey olar, gedəsən bir də orada sən inşallah. Özünü alma, qəti heç nə almırsan. Niyə alıram? Pulu hara yetirir? Şükür Allah, Allah yetirir də. Vüsal müəllim, o əslində bir o işlər var, məsələn, maşın uduşa qoymaq, kiməsə vermək. Onun nə qədər gözəl tərəfləri də varsa, bir də görürsünüz, adamı elə it tamirlər ki, hər şey qurmadı, özün kərə verdi. Buna rastlaşdınız ümumiyyətlə həmin. Əlbəttə ki, yəni udan adam deyək ki, mənim evimdə inanmırlar ki, orada nəsə qurma eləyibsiniz. Udan adamın öz ailəsi inanmır. Yəni necə ola bilər ki, yəni 3 uduşun ikisi sənə çıxsın da. Meksikada bir nəfər 1 milyon dollar udubdu, gedib televiziyadan pulu götürməyə. Qohumları görməsin deyə üzünə maska taxıb. Belə bir maraqlı hadisə olmuş Meksikada. Bilir ki, dilə dişə düşəcək də, başa düşdün. O, yəni mütləq... Dilə dişə, dodağa, çəniyə, buralara da düşür. Ay, nə bilim, yəni... Amma belə bir şey də olmuşdu. Bir nəfər udumuşdu lotariyada həqiqətən 1 milyon. Gəlmişlər müxbirlər çəkmək. Deyiblər ki, bir onu çəkək də necə elədin. Deyir ki, yaxınlaşdım belə, belə aldım. Açdım belə içinə, bir dodu. Göstərəndə bir dodu. Yəni, şansa olmuş bir şeydir. Amma mənim üçün lotariya, uduş ən gözəl bir sinədir. Pıllı qaynata. Pıllı qaynata ən gözəl lotariyadır. Uduş o deyil. Məsələn, qaynatan pulludur. Allah can sağlığı versin. Mən... Deyəsən, pullu olub indi zəifliyə. Qohum olana kimi yaxşı pullu. Ya da o xəyalına yola çıxmışdı. Yox, yox. Yaxşı pullu var idi. Mən qohum olan sonra. Hiss olunur. Mən gəldim qurum. Mən niyə boşamadım? Sən niyə boşamadılar? Mən Allah can sağlığı versin. Özü mənə hədiyədir. Nə deyəsən? İnandıq, inandıq. Yəni, pullu qaynata o qədər hədiyədir ki, çayımız da gəldi, bəli, gözəl final çay. Finala təşəkkürümüzü bildirik. Şefə də bir aqronu təşəkkürümüzü bildirik. Çox sağ ol, qardaş. Həqiqətən də çay bir başqa olur. Sizə bir şey deyim, aya bax. Yəni, bu o qədər belə xoşuna gəlib ki, gəlin bura, heç başqa yeməklər demirəm, hamısı datlıdır, ponçik yeməyə gəlin. Türk günlər həsrət burada özü. Möhtəşəm ponçikdir, ha. Özdə bəhməzlə. Ponçiki sənə demir, ha.
Ponçik deyə, həsrət də ponçikdir, amma həsrəti demirəm. Həsrət ponçik oxşamır, həsrət dişlənmiş, kişmişdi bulku var ha. Hə, dişlənmişdi. Niyə dişlənmiş? Dişlənmiş də, nə bilim, yəni deformasiya olmuşsun, düz deyilsən. Dişlənən şey olur. Dişlənmiş demiş. Amma kar emin kurasandır. Niyə əyridir? Çoxdan belə gülürsən sən. Tanış uzay həkimi var, aparat belə bitirən problem var. Mən biləm ki, bu günlərim bizi izləyən dostlar, televiziya tamaşaçıları nə qədər yuxulu olsaz da, bax, Kənan əmənin müzafatından ayrılmamaq mümkün deyil. Bəli. Müsaad mənim, mən əslində sizin ifadınızı çox eşitmişəm. Sizdə nə gözəl anılır, hər şey gözəl anılır o öz yerində. Amma Əmrahın mahnıları bir başqa belə də nəfəs verirsiniz. Yəni, gənclikdə də sənətə gəlməmişdən qalab bir Əmrah simpatisi olub da yəqin sizdə. Gənclikdə yox, Nərmanovda olurdu. Çox qulaq asmışıq, düzdür. Əmrah olsun, Əzizan Dəniz olsun, Masum Qırmızıcıl olsun. Əsas onların da ən birincisi İbrahim Tatlıses. Onlar da sənətkar. Amma tam səmimi qeyd edeyim də, yəni mən bu arzum idi ki, tanınım, albomum olsun, belə-belə, amma nəzərdə tutmamışdım ki, toylar, gedəcəm. Mən xəyalımda qurmuşdum Türkiyə kimi, məsələn, Türkiyədə Gülhanə Parkı var, orada yayda müğənilərin konserti orada, orada olmuşam konsertlərdə də. Buranı da elə xəyal edirdim ki, konsertlə olsun, sadəcə səni sırf sevənlər, izləyənlər gəlb qulaq asacaqlar, amma nəyin ki, ged 6 saat toyda kişidir bu oxu, onu oxu, bunu oxu. Yəni, elə xəyal eləməmişdim. Kişidir bu, yəni. Yəni, misal üçün, yəni, çağlıma gələn oldu da, yəni ki, orada sırf gözləyirsən ki, onlar nə istəyirlər oxuyasa. Amma səni sevən gələnlər, onlar gözləyirlər ki, sən nə oxuyasın. Bəli. Əslində, məsələn, misal, günlərim, Müsaməm, baxırsınız da çox gənc nəsil bilməz kasetlərin dövrü var, lentalı kasetlər. Karandaş salıb yığırdı, eva verə. Onu yığırdı. Bəli, indi ola bilər, gənc nəsil bizi izləyir. Lakla yapışdırırdı qırılanda. Bir axarada fikir verir, mənə bir sosial şəbəkədə qabam çıxdı. Bir cavan oğlanaq kaseti verirlər ki, səncə bu nədir? Telefonla. Atası verir. Bilmir. Cah belə qulağına tutur, cah açır, bilmir. Həqiqədən çox qəribə də ha. Biz onun hər, deyək Kənan deyir, pambıq qoyurduq, orada onun yeri var idi, o qırılanda pambıq qoyurduq, lakdan yapışdırdıq. Fırlayanda bilirdi ya, hansı yerdə neçənci mağazı. Mən artıq çəmin tapmışdım, belə fırlatmırdım ki, karandaşı belə tuturdum, belə fırladırdım. Sözümü nəyə gətirirdim, o kaset dönəminin bir dənə çətin bir tərəfi vardı. Mən çox müğənilər olub ki, elə bax, Vüsal Əliyev də o müğənilər çəkilir. İçərisindədir ki, kasetdə qulaq asırdım, qulaq asırdım, üzün görmürdük də, məsələn, o vaxtı şəkil falan gecəcək orada. Kasetin üstündə olurdu, yox, Vüsal Əlibin var idi şəkil. Kopya edirdilər axı çox var. Bizdən qabaq toyda zaps edirdilər. Zaps edirdilər, məsələn, toyda hansı bir mahnısını yazırdılar oraya, məsələn, biz ona, mən bir ömür qulaq asmışam. Amma mənim şəkli yadımdadır hələ də, kasetin üstündə Vüsal Əlibin şəkli. Özüydü, pasport şəkildə özüydü, özüydü. Bir az cavan. Kostümdəydi. Pəncə idi, ya bilmirəm, ya yaşlı idi, ya göy. 16 albom çıxı. 16 albom. Nə rəng idi pəncə, yaşlı ya göy? Sarı. Sin ortasında. Həbəs, belə bir üzov fason. Mənim də albomum var, ancaq o şəkildərindir, başqa işinə yox. Müsaməm, 16 kaset bu köhnə dönəmə aiddir. 16 kasetdən 3 dəfədə Respublikada birinci yer tutmuşam. Satış üzrə. Satışda? Ay, maşallah. Amma bizdə kaset açıda pul yox idi. Yox, Azərbaycanda indi Allah dansaq düz olmaz. Buradan salamlayıram Hacı Dayını, bütün Səbuhu. Hüseyin Dəriyə aizdir. O vaxtı ya da ya Səbuhi rekord. Çalışanlarında, yəni orada ən çox pul alanlardan biri də mən olmuşum. Vüsal idi, Namik Qaraçıxurludu, rəhmətli Hüseyin Dəriyə aidi. Allah rəhmət, Hüseyin Dəriyə də. Səbuhi rekord işarəsi. Ümumiyyətlə, Hüseyin Dəriyə... Onda da toyların qiyməti yox idi. Toylar 100 manat idi. Amma kasetdən sonra toyların qiyməti qalxdı. YouTube başladı, onda da ucə yavaş-yavaş... Hansı yaxşı idi, bax. Belə yaxşıdır, yoxsa kaset yaxşıdır? Bayaq qeydilədiyimə görə kaset yaxşıdır, oradan alırdım, mən heç toylardım. Bax, duyu vardı mahnılarda, zarafatsız. Yəni, qazancı deyirəm, kasetdən qazanmaq daha yaxşıdır, amma indi... Özür burqaldı ki, mən... İndi YouTube-da doludur da, məsələn, kim getsin, alsın kaseti? İstəyir, yükləyir. O vaxtki toyların qiyməti bugünlərim fantastik bir həyətdə çatdı. Mən onu qeyd edeyim, mənə incəməsin müğənilə dostlarımız. Çox fantastikdir. Yəni, biz hərdən elə qiymətlər alışacaq ki, özümüz belə mahtməhdə qalıq, 3-4-5 saada görə. Təbii ki, orada bir əziyyət var, bir sənət var, okey. Amma yəni, ucuz gedən də həmin əziyyəti çəkir də. İndi bir az sən şov qatırsan deyə o boyda... Özlə, məni yandıran bir üstünədir. Müsaad mənim, bir də gözlə zəhəm vururuq, məsələn, indi bizi də kimsə vasitəsi salıb ortalığa. Zəhəm vururam ki, bəs tanış da, bunu bir az aşağı... Sənə görə? Yox, belli. Özüm mənim həssəs
sonu budur. Ne sonu budur? Elə bir xalmalı bardan sayı. Benim onda bir sözüm var ki, deyirəm İrandan macatır ziyan koymuram ki, Allah'ın verdiği üstümden. Yaşa, yaşa. O ürəkdə sizdə. Allah öğrencə versin. Yaxşı, elə biraz o səmiyyətdən istifadə edelim. Dediniz ki, o vaxtlarım 100 manat, 200 manat. İndi bu sahil evdən nə həddədir o? Mən də valla tam səmimi deyirəm da, indi burada efirdə qoyulacaq, bir oradan yaza bilər daha, göz ağına qədər yalan deyirsən. Gözün ağına qədər özlə. Mən hələ, məndən müğənlərini qeyd elədiyiz kimi də istəyəndə, onların qiymətini deyəndə belə mən özüm pis oluram ki, həqiqətən bu cəmaatın büdcəsi ilə bugün, düz deyə, dünya ilə müqayisə edəndə ən aşağı qiymətlər bizdədir, amma bizim öz büdcəmizlə götürəndə çətindir. Mən o qeyd elədim, mən aid bilərəm özümə ki, bir nəfər məni istəyir, onun pulunun az olduğuna görə ora getməyim, onu mən özümə aid bilərəm. Bələcər adamın arzudursa, xoşbəxt olacaqsa, gedir. Əsə bir müğənni üçün ondan gözəl nə var ki, məni arzulayırlar da. Təbii ki, onda pulsuz eləmiyək. Burada başqa şey də var, bax, o Vüsal dedi, yəni Vüsal əgər o vaxt gedirsə, ya Vüsal, ya başqası, o Vüsalı pulu ilə almır, ala bilmir, Vüsal özü gedir. Sənətinə heyrandılar gedir. O da başqa bir mənəvi dəyərdir. Ona görə də təşəkkür edirəm sənə. Yaşa. Mən deyirəm, elə söhbətimizin gözəl yerində, gözəl bir ifamız da gəlsin. Nə oxuyacaq Hüsam əlim? Vəfasız oxuyaq. Bu da 2000-ci illərin mahnılarındandır. O da sevilən ifalardır. Baxmayaraq, çox bir müğənni oxudu. Düzdür, Allah rəhmət eləsin, Vidadi Bərdəli. Allah rəhmət eləsin. İstədi, dedim ki, mənim üçün fəxr olar siz oxuyasınız. Düzdür, çox adam elə də bilir ki, onun mahnısıdır. Bu, ən ilk yazdığım, 18 yaşında yazdığım mahnılardandır. Sevilən mahnılardır, 18. O, deyim də, onu necə yazmışam. Onu necə yazmışam. İlk dəfə burada deyim onu. Bir piyanin müəlliməsi var idi, onun adına yazmışdım. Sonra bildim ki, el oxusam, addan hamıcı biləcəklər ki, imeni ona yazılıb, onun üçün yazılıb. Onun üçün adı ləğv elədik, vəfasızsan qoyduq. Adı deməyəsən, nə bilmiyorum. Bunun bizə niyə deyib, ürəyəm. Ya hamı evə gedəcək. Biri piyanin müəlliməsi səbəb, biri idman müəllimin səbəbi. Əfər müəllimim. O ilk eşkildə, ilk məhəbbət idi də, hə? Yox, eşk də deyildi, sadəcə gələn ilham idi mahnı yazmaq üçün. Yox, gəl ki, no, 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 no. Dostlar, veriliş qutarıq, amma bizim həyatımız davam edir. Hamımız evə girəcək. Elə olsun, biz də gələk. Vəfasızsan vəfasız, vəfasız, ayrılıq, sevgilim mənə atdı getdi. Bu mövzuda mahnıların ritmik, dinamik olmağı... Nə qədər düzgündə? Vəfasızsan, sən vəfasız. Allah da Allah da sözümü deyirsən. İbrahim Tatlısəzin bir mahnısı vardı. Biz uşaq vaxtı eşitirdik onu. Hüsal daha yaxşı bilər. Mən yetim, mən yetim, mən yetim. O, o ilhəzindir. Naxçıvanda toyda onu oynayırdılar. Mən yetim, mən yetim. Nəyə oynayırsan? Burada oynamalı nə var başladın sən? Nə günü oynayırsan? Hamısını bir kənara qoysaq belə, yanıq kərəmi biz belə oynamamalıyıq. Bəli, bəli. Elə bax, Naxçıvanda toyda demişkən, Naxçıvan həftəsidir də, bir Naxçıvanın toylarından, Naxçıvan toylarının Bakı toylarından, şəhər toylarından, fərqindən, adətindən, başımıza gələn orada maraqlı gülməli nələrdən. Kənan, sən bilirəm ki, o zarafatlarıma görə başını ağrımayıb. Mənə bir şey çatmır ki, yəni mən tanımadığım adamın toyunda niyə oynayırdım? Sən? Hə, uşaq edin. Niyə yerdən pul yığırdım? O çatmır. Və içərə girən kimi arvatda belə edir, dürmək istəyirsən, dürmək şeydir. Tanımır, mənə, burası deyir, alayı yeyirdin. Yəni, toy olan günü, tanımadığın adamın toy olan günü, axşam evdə yemək yiyəndə, yox, bəs, mən axşam toydayam, elə bir sənə toya çağırıblar, mən axşam toydayam, bəs, toydayam. Bir də palatka toyda, çadır. Həqiqətən o vaxt kənddə toy olanda, bizim kənd Azərbaycanın ən böyük kəndlərindən biri olub, Sədərək kəndi, indi rayondur. Nə vaxta qədər elə oldu, mənə yadıma gəlir, bizim müğənliyə təzə başladığım dövrlər idi. Onda Kənan qardaş dediyi kimi fərqi yox idi, kənddə toy varsa hamı gedirdi. Amma bir toy yadıma gəlir, biraz çox davadalaş oldu. Toy yiyəsi götürdü, mikrofon dedi ki, xaş edirəm, çağırmadığım adamlar tərk eləsin. Baxdıq ki, çox az bir adam qaldı. Ondan sonra yavaş-yavaş insanlar getməyə ehtiyat elədilər ki, çağırılmamışdır. Allah günahımızdan keçsin. Yəni, Bakıya gələndə də tələbə vaxtı çağırılmamış toylara gedirdik, nəyinirdik. Bir dənə şadlıq evin qabağında bəyin adını öyrənirdik. Girirdi, o vaxt yerizat yazmaq yox idi də, elə ki, Mardesədə oturdu. Yerdik, adını örgənətici Firuzdur, Cümüşüddür.
Bir gün de oturmuşuq, bir nəfər gəldi yaxınlaşdı ki, bəs siz kimsiz? Dedik ki, bəs Firuzun toyduyuz. Dirəşmiş ki, hə, bəs Firuzun dostları. De bala, sünnət toydu, yəni şey eləmə. Dirəşmiş. Firuzun dostlarına bak. Dost ola bilərsiniz. Ondan sonra tövbə elədik. Yəni havayı yiyib içib gedirdiniz da. Bəli. Heç olur mu ki, məsələn? Bir dəfə də toya... Dostlarına bak. Xəyla xanım, bir dəfə də toya pulu səhv yazmışam. Deməli, köhnə nəslin burada Naxçıvanda toy olanda evdəkilər zəng vurur ki, get filan toya pul yazdır, gəl. Mən də get mərtəbəni səhv salmışdım. Oğlan evi, qız evi səhv atmışdım şeyə. Pulu səhv. Sonra qutunu açdım. Mən nə bildim bəs? Sonra gəldim, dedilər ki, bəs adın siyahı da yoxdur. Mən də and edirəm. Çörəyə əlinə alamırdılar ki, and edirəm. Elə pardaqlı, atmışam. Bəs ikinci mərtəbə dedim, yox, birinci mərtəbəyə atmışam. Cəmal da baxacaq bu kim idi. Yox, sən də açıb baxmırsan. Kəndin emim sənin toyunda nə gəzir orada. Vallahi. Ay cənab. Məsə olubmu ki, məsə elə o yemə xatir getdin toyla vardı. Kostyum geyib. Bəyənəndə də şəkil də çəkdirmişsən hələ bir. Bəyənəndə yox. Mən arsızam mən. Sən mənə hesab edirsən. Yeməyə olar, amma şəkil çəkdirmək olmaz. O qədər də yox da. Amma Kənan dedi, həqiqətən də bizim o kənd toylarımızın bir başqa şirinlikləri var idi. Bax, o... Maşın qabağı kəsmək vardı məsəl üçün. Sevgilisi də halal nişanlısıdır, gəlib aparı, məhlən o şortik. Pul verə, niyə pul versin axı sənə? Maşın qabağını kəsirdi. Ayağın qaza basaydı, üstündən kəsəcək. Kənan, yerdən... Heç kim qabağa oturmurdu da. Yerdən yığdın. Qabağa heç kim oturmaq istəmirdi da, əsas yük onun üstündə. Hə, yük orada. Yerdən yığdın pulları, tutub alırlar əlindən. Tutub alırdılar, indi orada başqa şey var da. Güya ayaqqabı bağlayırsan və yaxud orada ayağı malın nə isə var idisə ona batırırdın, gəlirdin, ayağı batırırdın, belə axsiya-axsiya gedirdin, qopa. İşlər vardı, yəni indiki cəmallar ona bilməz. Konfet kağızıdır. O vaxtdan Kənanın pulu çətin yerdən gəlib. O deyilə pulu başdan çıxıb. Torpaqdan çıxıb. Əziz dostlar, Predo məhsulları çox keyfiyyətlidir. Nəyə ki keyfiyyətlidir? Bir o qədər də sərfəlidir. Hər cibə uyğundur. Ən gözəl büst nədir? Predo məhsullarını ölkəmizin bütün iri marketlərində, xırda marketlərində, apteklərdə rahatlıqla əldə edə bilirsiniz. Siz bizə zəng vurursunuz və yaxud da ki, mesaj yazırsınız. Sevdiyiniz, seçdiyiniz Predo məhsulları düz qapınıza gəlir. Gəldi qapıya, pulu ver, məhsulu al da balam da. Predo məhsullarında nələr yoxdur ki, bax canım sədəsin, yuyucu tozlar, qabiyon şampunları, uşaq şampunları, gellər, nəm safetləri və hamımızın tanıdığı, sevdiyi, möhtəşəm əmiciliyi, yumuşaq uşaq bezləri. Mən nə danışım, ən gözəli siz ondansa Predo məhsulunu özünüz alın, bu keyfiyyətlə yaxından tanış olun. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı insanlar və məkanlar dəyişsə də ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrimizə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı öz dolğun, bergamot ətirli və dadı ilə çay sevənlərə fərqli hissəl yaşadan yeni Ultra Early Grey çeşidini təqdim edir. Təbii bergamot çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar da yaşadır. Final çay, o bir klassikadır. Bissəyə sonsuz təşəkkür bildirəm bu geyimlərə görə. Qənaətə alış-veriş, bol-bol kampaniyalar, möhtəşəm indirimlər deyəndə Obamarket yada düşür. 7 ildir fəaliyyət göstərən Obamarketlər şəbəkəsi gündəlik tələbat məhsullarını öz müştərilərinə yüksək keyfiyyət və sərfəli qiymətlə təqdim edir. Məhsul çeşidini dəfələrlə artıran Obada özəl məhsullarla yanaşı, xarici və yerli markaların satışı da həyata keçirilir. Odur ki, siz də bizlə alış-veriş edərək minimum büdcə ilə səbətinizi maksimum doldura bilərsiniz. Bəs Vüsal Əliyev toy aparanda, nəsə toyda maraqlı başına gələn, yadında qalan... Məndə yaxşı iş nə olur? Məsəl üçün, mən bilirəm ki, toyda klarnet çalanın qabağında limon yeməzdir. Yeməzdir? Özü sulanır. Böyle bir alışır qalır, sulur qəzə tutar nəsə qalır ortada. Yaxşı olmaz. Abi Səmər, pis xatələrdir toylardan ancaq? Yox, var edə, yox. Mənlə bağlı pis heç nə olmaz. Sadəcə bir. Ətrafına. Danışın da, bir-ikisi yadda qalan. Yadınıza qalan var. Hər dəfə, bir-ikisinin üçün. O qədər toya gedib, orada o qədər. Birini deyim,
Demek toy təzə başlayıb, elə ki, açılışma, deyək, mübarək olsun, bu mahnı gedir. Birdən gəldilər ki, saxlayın, saxlayın toyu. Səfərimiz kamera seçənində dayandırıq, dedilər ki, bəs nəsə hadisə oldu, rəhmə də gedən oldu. Və hamımız pis olduq, böyə ki, indi hərə bir şeyə görə pis olur, amma mən bir insani baxımdan doğrudan pis oldum. Bir də ki, yəni... Birdən belə bir söz gəldi ki, biri deyib ki, bəs mən elə bir sualı bir dəfə həyatda canını görsəm, ölsəm də eyb yox. Dedim mən, bunu indi orada burada deyəcəklər. Həqiqətən öldü. Həqiqətən öldü. Görüb ölüm. Yox, indi elə bir söz idi, da dedilər. Qoy onda. Qoy bunun əksini. Bir dənə müsalı görsəydin, daha ölməz. Qoy bunun bir dənə əksini də deyim. Toy olmadı həmin toy. Diriltdiyimi də deyim, qoy bir dənə. Diriltdiyimi. Öldürdüyüm də var, diriltdiyim də var. Bir gün bir jurnalist zəng vurdu ki, bəs 20 yanvarda xəstəxana hansıdır, bilmirəm, çoxdan olan söhbət. Bir gələ bilərsiniz xəstəxananın həyətinə, dedim ki, gələrəm, problem yoxdur. Getdim, demək bir gəlin elə bir ailə zəminində psixi olaraq da əsəblərindən komaya düşüb. Nə qədə eləyiblər, ailədə bilməyiblər. Anası deyib ki, gətirin orada bir magnetofon qoyun, bir də bir salın mahansını qoyun, o ayrılacaq. Həqiqətən ayrılmışdı, yəni qəzetdə yazmışdılar nə qədər. Belə. Yəni, görəsən çox sədiyindən... O var bilər, o sevgidən ilə. Sevgidən olub, ya da ki, ola bilər ki, hiç xoşu gəlmir, onun səs gələndə, haa. Olar, olar. Ama ən gözəl, ən gözəl oldu, deyib, Vüsalı görsədim, ölməz. Yox, ölsəm də qəmiyəməm, hə, Vüsalı görürəm. Yox, səmimi deyirəm, səmimi deyirəm. Dağıldı toy. Səmimi deyirəm, yəni, vaxt olanda kommentləri oxuyuram, yəni, yorumları oxuyuram. Allah hamısından razı olsun. O qədər gözəl yorumlar oxuyuram ki, yəni, təşəkkür edəməkdən başqa bir söz tapıram onlara deyim. Bir bütün şəhləri oxuyursunuz. Minlərlə oxuyuram, hə. Amma o qədər rahat oxuyuram ki, əminəm ki, orada heç nə yoxdur. Təsəvvür edən ki, bir dənə pis oxusam, bəlkə də o min dənəni silər, yəni mən o qədər həssas insanam. Ona da rast gəlmirəm, şükürlər olsun. Yox, siz öz əziyyətinizlə bu böyük bir sevgini qazanmışsınız. Bəs o boyda popülarlıq birdən-birə belə, birdən-birə də sonra durğunluq, sakitçilik, bu qədər ara. Sakitçilik deyim də, sakitçilik oldu ki, bu kaset satılan yerlərdə birinci o küçədə oxutmaqlarını qadağan elərdir. Səs oradan kəsirdi birincisi. Sonra bu yarışmalar başladı, Yeni Ulduz, Xalq Ulduzu, müğənnilər çoxalmağa başladı. Mən əvvəl məsələn, efirdə görünmürdüm. Yox, mənim albomlarım heç vaxt dayanmayıb. Sadəcə dediyim kimi, elə bir dövr gəldi ki, efirdə görünməliydin. Əvvəl şəhərdə hara gedirdin, səsim gəlirdi, düzdürmü? O iş dayanandan sonra səs kəsildi. Ya efirdən görünməliydin, ya başqa bir yerdə. Bəs niyə görünməlisiniz efirdən? Ondan başqa da mümkün deyil. Bax, mən bunu dəfələrlə deyirəm. Bugün Özcan Dəniz olsun, Əmrah, təzə işləri ilə nə yadda qalın edirlər ki, heç nə, sadəcə ad qalıbdır. Neyinə sən də, məsəl üçün, götürürəm, bayaq oxuduğumda yaşaya bilməzsən. Onu təzədəndən yüksək səviyyədə aranjman edirsən, ondan qəşəyə oxursan, biri yazır ki, əvvəlki daha yaxşı idi. Çünki o iş tanışlıq var. Mən neyinə sən də bundan sonra insanların yaddaşında o mahallar qalacaq. Amma mən bir söz edim ki, Vüsal mənim, çox çətin bir şeydir. Siz də razılaşarsınız da, ara verib, sonradan yenidən qayıdıb və əvvəlki qaydanda, əvvəlki, məsələn, o... İkinci nəfəs deyirlər. Əlbəttə ki, bu gün sizə təşəkkür edirəm. Allah şahid ki, səmimi deyirəm. Yəni, telekanallarda 10-a yaxın ən baxımlı verişlər var. Yəni, hamısından da dəvət alıram. Yendiyim heç nəyim yoxdur. Amma sadəcə Vüsal Əliyev kimi elə deyirlər, gəl otur, o bizə istədiyimiz nə isə verir də, reytik mi deyim, nə mi deyim. O da yenə deyirəm, o illərin, o tamaşaçıların sevgisi, o illərdə yazdıqlarımız qeyd eləmədik. Biz Kənanla çox bir yerdə, 2000-ci illərdən, məsələn, 23 il bundan əvvəl də oturub məsləhətləşmişik, necə eləyə bilərik, nə eləyərik, yəni çox söhbətlərimiz olub. Şükürlər olsun ki, 23 ildən sonra biz yenə də, 23 ildən yenə biz varıq burada. O böyük bir işdir. Kənan klip çəkibsin sizin? Yox. Var idi, danışmışdıq, eləmişdik. Yox, biz... Düzdür, el eləmək lazım ki, nə iş şansı, nə çabab, amma inanıram ki, Kənan o barədə mənə lazımı qədər jest eləyərdi. Əlbəttə. Kliplərdən söz düşmüşkən, Əlbi Xeyri Yozudur. Əlbi Xeyri Yozudur. Kənan, bizim 2000-ci illərdə, 2000-in əvvəlləri də bir klip bazarımız var. İndi Nəsim bazarımız var, Şərq bazarı var, Yaşıl bazarı var, klip bazarı yoxdur.
Kənanın da həmin dönem belə deyək də bəlkədən vaxtlarıdır. Bəlkə. Kənan indi o çörək yoxdur da, hə? Yəni klip çəkən var ümumiyyətlə müğənnilər. Bəlkədən Naxçıvanlanmış bəlkədir, Adil müəllimin sözü olmasa. Bəli. Klip indi heç kimə lazım deyil məntiqilə. Çünki hər kəsin öz Instagram səhifəsi qıraqdan magnetofonu qoyur, oxuyur. Yəni sən ona göstəriş verə bilməsən. Biraz da bu keyfiyyət sevgi məsələsidir, zövq məsələsidir, arxiv məsələsidir ki, mənim belə klipim olsun. Yəni ciddi məşğul olanlar bu işlə, özünə yatırım eləyənlər eləyir. Amma klip zövqü də biraz dəyişdi, necə ki, musiqi dəyişdi. Məsəl üçün, o vaxtın klipləri də yadda qalan idi, duyğusu vardı. Mənim ən çox sevdiyim... Hekayəsi var idi. Ən çox sevdiyim klip Ülviyə Könüllün Gecdir daha. Aqil Emquliyevin Tut ağacı. Yəni heç vaxt köhnəlmir. Özündə var məsələn ya sevdiyin klipləri? Özümünmü? Röyan klipləri. Hə, Röyan xanım klipləri. Cücə, İradə İbrahimova. Nə bilim 600-dən klip çəkmişəm. İndi əsas prodüsans kliplərdir. İndi müğənni telefonu verib prodüsora, özü qabaqda gedir, o da daldan çəkə-çəkə gedir o klipi. Daldan da gedir. Bax, indi Kənan sözünə qüvvət deyim ki, Hüsam Bilirsiniz, nə adama təsir edir? Təsir deyəndə ki, belə yola vermək çoxalıb. YouTube-da adı mahnı yerləşdirir öz kanalında. YouTube üçün də maraqlı bir şey çəkmir. Bot vururlar çoxsun. Botu bir dəfə. Bir dənə şəklin qoyur və yeni mahnısını orada yükləyir. Heç olmasa YouTube üçün nəsə çəkdə, məsələn, maraqlı da. Yəni, mahnısını da şəkillə paylaşır. Yəni, ki, bir bazı müğənilərdə belə deyək, tənbəllik mi əmələ gəlir? Tənbəllik var. Mahnını studiyada yazanda elə oradaca, şəkli də elə qoyacaq da. Belə deyim də, əvvəl oxumağa səs lazım idi. İndi ağzım varsa bir şey. Bəzdə səsləyik. Arıza olan konuşuyor. Səsləyik, sonra effekt falan verir. Bəzsələm. Çünki elə adamların mahnını oxumağını eşdirəm ki, baxır, amma bu adamın səsi belə deyil axı. Sonra studiyada effektlərə baxırsan, Mümkün mü effektlər? 10 dənə müğənninin səsini bir-birindən seçə bilmirsən indi. Mümkündür. Əsas da xanımlarda da, yəni studiyada yazdırırlar. Baxırsan ki, mahnı da eynidir, səs də eynidir, amma... Şəkillər də elədir daha. Mən bir şey çözmüşəm. Biz deyirik, xanımlar, hamısına şamil eləmirəm, söhbətli istisnalar var. Biz deyirik, xanımlar bir-birinə bənziyir. Mən tapmışam o sürü. Əslində, onlar bir-birinə bənzəmir. Onlar kimdirsə bir nəfər onu oxşuyur, onu tapmaq lazımdır. O kökünə getmək lazımdır, ciddi deyirəm. Yəni, eyni cərrahın bəlkə işləridir. Məsələn, burun sifət çizgilərinə... Yaxşı, xarici görünüşü bildiyi bəssəz bu dəqiqə... İndi tamaşaçılar da bilir də, dinləyirlər. Bir neçə xanım var ki, ən azı 5-6-7 xanım var ki, nə görünüşcə ifad eləsə səslərinə ayıra bilmirsən ki, hansı oxuyub. Düzdür mü? Ay bacı, duet oxuyurlar. Duet oxuyurlar. Bilmirsən ki, ikinci kuplet kimin səs idi, birinci kuplet kimin səs idi. O da vardı, səs də bənziyir. Niyə səs rejiz soralıyın ona görə? Amma məsələn, bizdə o klip bazarı yığışdırılır da. Məsələn, mənim, bugün xaricdə də o klip əlinəsi davam edir. Məsələn, xaricdə musiqi kanalları var ki, müğənilər adı bir klipin təqdim etmək üçün. Bəlkə bizdə olsa, bizdə də olar. Biz başlasaq, qaldığı yerdən başlayacaq. O da çox gerilərdə qalır da. Bu gündə Kənan məndən yaxşı bilər də. Yəni, o qədər məvacib ayırıb, neyəsi, o Instagramda bir dənə story çəkir, ondan çox baxış gəlir. İndi baxışa da əsas düz deyir, Füsal. Yəni, baxış, nə qədər baxındır. Ondan da çox toya gedəcək, sən elə itirdiyin ona dəymir heç. Elə bir daha, belə deyək də, bu qeyri peşəkarlıq gətirir, çıxarır da. Məsələn, məncə, amma bir musiqinin təqdimatı... Qardaşım, sənətçinin, normal sənətçinin albumu da olmalıdır, klipi də olmalıdır, afişi də olmalıdır. Yəni, normal sənətçinin, yəni kim özünə hansı sənət tərzini, yaşayış tərzini yaşayır da davam edir. Nəyir özünə rəva bilirsə, onu da yaşayır. O belə rəva bilir özünə. Kənan, tez-tez mövzuları, sualları dəyişirəm, çünki vaxtımıza da çox az qalıb, amma sənə verəcək suallarım var. Çəkdiyin filmlərdən peşmançıq hissi yaşadığım var ki, gələk çəkməyidim. Yox. Amma bir şey var, mən güvəndiyim heç bir filmdən pul qazanmadım, hörmət qazandım. Güvənmədiyim filmdən pul qazandım. Hansıydı o güvənmədiyim? Komediyalar. Heç məndə yox, adlarını da bilmirəm. Arxiv hard diskimdə də yoxdur. Hətta belə bir şey olmuşdur. Amma onlarda çörək qadar. Onları çəkəndə kənarda belə deyanmışdım. İkinci rejissor gəldi ki, nə inirsən? Dedim, bəs tələbə vaxtı mənə dərs deyən müəllimlərin ruhundan üzr istəyirəm ki, mən bağışdığında mən düşdüm pis yolu.
Amma mən biləmi Kənanın rahat əlində bir 5-6 filmi açılıb da, rahat açılıb. Kinoteatrda partlamayıb, əlində partlayıb, onu biləm. Baxam, əlim yarası sağalıb. Əlim ağır da, çox yaxından baxma. Rahat, mən bildiyim 5-6 film var ki, əlində partlayıb. Ay Kənan, səncə, belə deyək də, stafka qoydun rus demişkən, film tutmayıb, amma heç inanmadığın filmdən çörək qazanmışsan da. Fərq nəyə görə, onun səbəbini bilirsən, ümumiyyətlə? O tərzdə filmlər indi çəkilsə, düşünürəm ki, baxılar. O təzə vaxtıydı, insanlar çünki ciddi bir filmin çəkiləcəyinə inanmırdılar. Bir şey var da, bax, əgər bu burada qaşıq dəmirdisə, bıçaqdırsa, bu bütün nöqtələrdə eynidir. Yəni, məntiqlə ola bilməz ki, bu kinoteatrda sevilməsin, YouTube-da baxılsın və yaxşı kommentlər yazılsın. Deməli, nədir? Yəni, hazır deyilsən ona. Eynən, düz, düz. Mən amma həqiqətən istəyirəm ki, Kənan qayıtsın film sektoruna. Mən bu il əlimi qana bulayacam yenə, yəni baş sönür. İnşallah, çünki Kənandan bir film gözləyirik. Artıq yekun açsın Kənan, TikTok-dan qayıtsın. Ay, yox am 6 aydı, dincəl də. O gün gördüm nə yoxsan. Sən mənə güdürsən. Bəli, sən mən güdürsən, mən də sən. Dişimi fırsalayamıram, bu nəyələ. Bizi tamaşasağımız izləmir bizi. TikTok-da çörək var. Yox. Yoxdur. Yəni, doğrudan. Doğrudan. 6 aydı yoxam. 6 aydı yoxam, olduğunuz vaxtda yaxşı. Bir şey deyim. Deyim mən sənin yerimi, Kənan. Mən deyim, mən həyatım boyu nədə əziyyət çəkməmişəmsə, oradan pul qazanmamışım. Yəni, bərəkətsiz olubdur. Hazıra nazır heç vaxt heç nəyə mən şey olmamışam. Bir də TikTokda... O nəyə görə dedin ki, sənin də sözü? Bu... Yavaş, o Türk filmində kimi artmışız. TikTokda bir də bu gəlir, bilirsən nəyə bənzir, kiminsə toyuna gedib pul atmaq. Sən də atmalısan. Bugün sənə bunu attılar, sən o da yarışanda sən onu atmalısın. Razı deyilim, mən sənə inandırım ki, baş gözəl yemək, bir cüsüdə bir cüsüdədir. O sənə daha baha başa gəlir. Məsəl üçün, biri sənə atır 1000, sən özü və sığışdırmazsan artıq ona 1000. Bəli, o yarışırsa sən ayıb çəkirib, ona qatmalısan. Və ortada o dövrəyə fırlanır, TikTok qazanır. Mən amma razı deyiləm. Mən indiyə kimi hələ TikTok-da heç kimi heç atmamışam, cücə də atmamışam. Yəni, o sənə eynəvə baxanda hiss olunur. Yox, mən atıram. Mən bütün mənim dostlarım var ki, izlədiklərim. Onların atlar, mən də hamısını atmışam olaraq. Nəyəsə, TikTok mövzusunu bağlayaq. Kənanı tez bir zamanlarda kinoteatrda görə. İnşallah. Çəksin, əlində partlasın, yolda partlasın. Amma çəksin. Çəksin, həqiqətən çəksin. Çünki mən bilirəm ki, Kənanın çox böyük arzuları var, fikirləri var filmlə bağlı. Bəyəxanada özü də bölüşmüşdü ki, nə çəkərəm o filmi, dediyi bir film var. Mən inşallah qismət olaq Kənan. Mən həqiqətən səni sevən və dəstək verən dostlarına biləm. Biraz da şirinləyirəm ki, bəlkə mənə də çəkdik. Amma onu deyəm ki, Kənan məni ilk filmə çəkən oğlanadan biridir. Həqiqətən də o zamanlar, belə deyək də, həsi dördü hələ. Kənan mənə zəhəm vurmuşdu ki, sabahlarım saat 3-də ol filan yerdə, məkanda. Gəlincə pul vermək də sağ olsun, amma... Ondan gəlməsin, sən. Təşəkkür biləm. Və verişimizin artıq sonu yaxınlaşırıq. Mən istəyirəm ki, sizə bir daha təşəkkür bilirim. Füsanlar, sağ olun. Yaxşı varsın. Təşəkkür edirəm. Verilişin əvvəlində həsrət qeyd elədiyi kimi Naxçıvandan müğənnilər çoxdur, tanınan insanlar çoxdur. Sadəcə işləri olanlar, gələ bilməyənlər... Bir işi gücü olmaq mən idim o da. İşi gücü olmaq. Amma əslində mən Məhəmməd Dənizi təşrif eləmişdim. O da desən, vaxtı yox, o da türkü deyirdi. Bax da, onun işi gücü olub, mənim olmaqdır. Gör, mən deyir, sağ gör. Onu deyir ki, yumuru var, o qədər inci. Bir kəlmə deyir, bəs eləyir də. Onun o işi olub, mənim olmuyor. Hə, yəni ki, daha çox burada qonaqlar əyləşə bilərdi. Yəni, düşünməyin ki, Naxçıvandan cəmi 2 istedadlı insan çıxıb. Yox, təbii ki. Sadəcə, hə. İlqar Muradova, buradan salamlayırıq. Əslində, dünəndən mən Vüsal mənim də əlaqə saxladım. Vüsal Əliyevin, belə deyək də, həyəsini alandan sonra ki, sabah vaxtınız var, bizə qonaq gələ bilirsiniz. Ondan sonra bir fikir alış-verişində olduq ki, kimləri dəvət edəyək. Məsələn, əslində əlaqə saxladığımız İlqan müəllimdir, sonra Azər Zeynalov salamlayırıb buradan görkəmli ustadlarımızı, sənəkarlarımızı. Nuri sərləndirici. Bəli, Nuri müəllimlə də danışmışıq. Nurlan oldu, batdı. Bax, buradan salamlayıram qardaşımıza. Salamlayırıq. Bəlkə çatdırmadı. Söz vermişik ki, gələcəm. Çünki tam söz vermədi. Dedi ki, olan bilsin, çatdım. Biz tam söz verdik, tam. Amma tam söz verərlər və belə də
vaxt ayırıbsa mən demişəm işi gücü olmayanlar burada. Mən sizə bir daha təşəkkürümü bildirirəm. Siz təşəkkür. Sağ olun, yaxşı ki varsınız. Biz neyini? Biz bizim qonaqlarımıza həmişə arzu eləyək ki, işlər güclər olmasın ki, gəlsinlər. Ya necə? Ocaq qarışıq. Bizim şəxsi münasibətlərimiz də var da, biz həm də ona görə gəlmişik. Həm də ona görə gəlmişik. Bəli, həm də kənan qoymalıdır mütləq ora. Səhər-səhər ev yox. Səhər-səhər qoy işləri olmasın, bizim verişə gəlsinlər. Sizlə sağollaşırıq, dəyərli TV tamaşaçılarımız. Hər həftə, şənbə günü, səhər 10-da bizi izləməyi unutmayın. Təşəkkürlərimiz var. Dünya Estetik Klinikasına təşəkkür edirik. Sponsorumuzdur. Xanımlar, Dünya Estetik Klinikasında dermatologiya, kosmetologiya, stomatologiya, ginekologiya bu kimi xidmətlər var ki, arxayın gedə bilərsiniz. Orada olan aparatlar, texnika, heç digər klinikalarda yoxdur. Gedin, müayinə olunun, sağlam olun. Digər təşəkkürümüz isə Kafe Rabadı. Sağ olsun, belə gözəl şərait yaratdığına görə həqiqətən çox gözəl aurası var. Baxın, yaşıllıq, sanki çöldə oturmuşuq, amma çöldə deyilik. Və təşəkkürümüz var. Mən də təşəkkürümü bildirirəm. Bissəyə sonsuz təşəkkürümü bildirirəm. Bu geyimlərə görə biz artıq havalar istiləşir, yay gəlir. Yeni yay kolleksiyamız gəlib. Kətan şahvallar, kətan kostyumlar, pencəklər, köynəklər. Gedin, Həsin adından gedənlər də yaxşı indirim olacaq. Bissəyə harada yerləşir deyilsinizsə, dostlar, Malakan bağında düz Fransız səfirliyin yanında. Bir təşəkkürümüzə bizim dostlarımız Oba Marketlər şəbəkəsidir. Təşəkkürümüzü bildirdik Obaya. Yaxşı ki, varsınız. Və sonda, təbii ki, Vüsal mənə gözəl bir ifa alacaq. Mən xüsusi təşəkkür edəm. Buyur, Kənan, təbii ki. Mənə xüsusi təşəkkür edəm. Kənanın da öz təşəkkürü var. Yox, mənə xüsusi təşəkkür edəm. Hə, Kənan xüsusi təşəkkür edəm. Niyə? Edə belə dayanam, heç kim mənə təşəkkür edəm. Heç kim mənə təşəkkür edəm. Dostlar, Kənanı xilas etmək istəyənlər, xarik edəm, bizlə əlaqə sağlasın, mənə yazın, müalicəsi var. Yəni, müalicəsi mütləq var. Sağollaşmada belə bir zarafat yoxdur. Bəli. Vüsal mənə, nə oxuyacaq sonda? Sağollaşmada yoxdur, Ən son oxuduğum mahnı. Ən son oxuduğum mahnı. Ömrüm səslənəcək. Ömrüm səslənəcək. Bunu eşitməmişik. Yəqin ki, yox. Sən ən sonun 26 qabağa gedirən avaq yazmışsın. Yox, bu bir neçə ayım. Bir neçə ayım. Gəlsin və sizlə sağollaşırıq, dostlar. Sən eşitdin Kənanın sağollaşmasını. Biz sağollaşdıq, o solallaşdı. Solallaşdım mən. Yəni, artıq qulağımdan qan gəlir, mən Kənanı qulaqsam. Sağ olun, gələn həftə yenə bizi izləyin. Gələn həftə hansı bölgənin qonaqları olacaq, onu gələn həftə biləcəyiz. Xüsusi sponsorlar Predo Baby, uşaq bezləri, final çayları. Sponsorlar Dünya Estetik Klinikası, Oba Marketlər Şəbəkəsi təqdim etdi.